Azərbaycan ordusuna məxsus pilotsuz uçuş aparatının güya Ermənistan ərazisində keçməsinin qarşısının alınması barədə yayılan məlumat qarşı tərəfin növbəti yalanıdır və dezinformasiya xarakteri daşıyır. Bu barədə Müdafiə Nazirliyindən məlumat yayılıb. Nazirlik bildirir ki, həmin istiqamətdə pilotsuz uçuş aparatları havaya qaldırılmayıb və istifadə olunmayıb. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.